aziz anam, güzel anam, ömrü boyu mene yalan. Yüreğim senle duyunur, mene gelsin kadan anam. Yüreğim senle duyunur, mene gelsin kadan anam. Geceler uya kalardım, beşiğimi yarın alardım. Geceler uya kalardım, beşiğimi yarın alardım. Ağlayan da can deyip Azize'yi boşayardım. Ağlayan da can deyip Azize'yi boşayardım. Aziz anam, güzel anam, ömrü boyu mene yanan. Aziz anam, güzel anam, ömrü boyu mene yanan. Yüreğim senle duyunur, mene gelsin kadan anam. Efirde aparıcınız Samir Bayramlı'dır. Hörmətli tamaşaçılarımız, hoş gördük hər birinizi. Doğma kanalımızda yenə də tam səmimi artıq saat 12-dən 2-yə qədər 2 saatlıq canlı efirini başlatdıq. Bugün də evimdə yenə qonaqlı qaralıyam. Bugün də efirimdə, evimdə yenə də çox maraqlı söz-söhbətlər, gözəl ifalar. Hər zaman olduğu kimi yenə də bizim dəyərli tamaşaçılarımızı ekrana yaxın əyləşməyi dəvət edirəm ki, əyləşirsiniz 2 saat ərzində bizimlə bərabər tam səmimini izləyirsiniz, hörmətli tamaşaçılarımız. Əvvəla, geyimimə görə çox təşəkkürlərim olacaq. Nizamiro Butika, Bakı şəhəri, Atatürk prospekti. İstədiyiniz geyimləri oradan alın, geyinin keçinin. Saçıma görə trenddə təşəkkür edəcəm. Anar bəyə xüsusi minnətdarlığımı bildirirəm. Əli qolu var olsun və
Hal-hazırda siz bizim proqramımıza baxırsınız. Milan VIP Hospitalın baş sponsorluğu ilə hörmətli tamaşaçılarımız Milan VIP Hospitalda bütün tibbi aparatlarla müayinə etdirən pasiyentlərə 40% indirim var, yararlanın. Silik plaster aboyları bizim xüsusi sponsorumuzdur. Tərkibi 99% barama ipək və kleydən ibarətdir bu maya aboylarının. Ölkənin bütün regionlarında satışda var. Nəm, rütubət silik plasterla bir mənalı şəkildə yox olur. Narduzlarını təşəkkür edəcəm. Narduzları deməli daş dəyirmanlarda üydülür, yodlaşdırılır və marketlərdən mütləq narduzlarını xəbər alın. Qlobus xaricdə təhsil mərkəzində də tək attestatla imtahansız ali məktəblərə qəbul olma şansı sizə təqdim edirik. Hələ də ali məktəbə qəbul ola bilməmisinizsə, demək ki, siz bizə zəng vurmamısınız. Aşağıdakı nömrələrlə əlaqə saxlayın. Aqromal Özbəkistan məhsulları, o da bizimlə bərabərdir. Burada satılan bütün pal-paltarlar kilo ilədir. Corabdan dəsmala, alt geyimləri, üst geyimləri nə istəyirsinizsə kilo ilə satırlar bu mağazalar şəbəkəsində. Mütləq gedin alın. Patron tumları da bizləndir. Tərtərdə o barlı bərəkətli bölgəmizdə yetişdirilir. Bütün supermarketlərdə patronun növbə-növ çeşidləri var. Merinos xalça dünyasında, bu arada bugün də Merinos xalça dünyasında olacaq saat 3-də gəlmək istəyənlər gəlsinlər. Hər alınmalı demək olar ki, dəyərləndirmək lazımdır. Çünki 4 ədəd xalça 100 manata heç bir yerdə yoxdur. Bir tək Merinos xalça dünyasındadır. Alın, dəyər dəyməzinə satırlar. Çin təbəbəti klinikasında da elə Çindən gəlmiş həkimlər sizin sağlığınızın keşiyindədirlər. Doktor Seyfəddin klinikasında isə bütün müalicələr təbii üsullarla aparılır. Belə, təşəkkürlər sponsorlarımıza. Əlaqə saxlamaq istəyəcəksinizsə nömrələri görürsünüz. Aşağıdakı telefonlarla əlaqə saxlayın. Sözünüz, savınız varsa bizə yazın. Fikirləriniz mənim üçün həmişə olduğu kimi indidən maraqlıdır. Və əziz tamaşaçılarımız, bugün yenə də evimdə çox gözəl insanları qarşılayacağım. Gözəl ifalar işləyəcəksiniz. Çoxdan da onları da görmürdüm. Səhv eləmirəmsə, qışda görüşmüşük. Qonağımın artıq biri buradadır. Və ona bugün bir sürprizim də var. Onun bir doğmasını da çağırmışam efirə. Bəlkə də xəbəri yoxdur, bəlkə də xəbəri var. Yoxdur. Rəhman Məmmətli, çox sevimli bir gitara ifaçımız. Ölkəmizin çox gözəl bir instrumentalisti. Salam, Samir, salam. Çox sağ ol. Sən necəsən? Siz necəsiniz? Maşallah, gündən günə cavanlaşırsan. Nə yersən, nə içirsən? Lağ edirsən, yox? Yox, yox, düz edirəm. Dən olar. Neyinizsiz, ətərsiz Rəhman Əlim? Nə bilim, hamı kimi biz də yavaş-yavaş dolanırıq. Hələ ki, sağlamlığımız yerindədir. Tək özümə yox, sən tək sənə də yox. Bütün hər bir televiziya tamaşaçılarımıza, sənin verilişinə baxanların və bütün azərbaycanlıların hamısına ən başlıcası ümdə olan o can sağlığını arzulayıram. Bəli. Pul yox, can sağlığı. Varsa orada var. Hər şey var. Həqiqətən. Elə mən də səndən ötürü darıxmışdım, narahat olma. Elə, gələk işləyəm o mənim. Necə sən, işlər zırtlar necə gedir? Bir iki dəfə zəyəm vurdum, deyirsən həkimdəyəm, sağlığımda bir narahatçılıq var. Mənim bu ən yaralı yerimdir də, ən qorxduğum yerdir, amma o qorxa-qorxa yaman əməliyyatlar oldu dişimdə. Yaxşıdan indi. Şükür Allah da, şişim, belə şişmişdim, o sən mənə zəng edirdi, valla şişmişdi. Yaxşı oldu, dişim, yaxşı biraz... Kişinin başına iş gələr, düzələr, hər bir çətinliyin arxasında. Aydındır. Amma diş başqa orqanlarla müqayisədə diş çox incidir. Çox çətindir. Öz da bu implant, implant. Deməli, hər şey artıq 20 gündən sonra dişlər qoyulacaq yerinə. Bir 5 aydır bu əziyyət çəkirəm. 5 aydır siçan kimi qabaqda yeyirəm. Burada yerdə, arxada diş yoxdur. Mən qərara gəldim ki, özüm üçün də və təbliğ eləmirəm ki, gedin implant düzəltdirməyin, demirəm ona. Amma deyirəm... Dişinizin qədrini bilin. Yox, bəli, o heç yox. Deyərdim ki, fikirləşdim ki, bu əziyyət çəkməkdən isə deyəcəkdim ki, mırıq qalın. Yox, protez Allah xeyir versin. Ayod.
Şükür Allah bugün tip bu kadar inkişaf edilip ki ana dişlerinden de güzel olacak inşallah. Bizim dostumuz. Allah can sağlığı versin herkese. Senin doktoruna Allah onun canını sağ eylesin ömene bunu hürmetine. Evvela bir verilişin, verilişte ben ekspert kısmında orada iştirak edirim. Orada o şeyi mene kifayet kadar da biraz yaxşı pul əmələ gələn şeydi, mənə hədiyə elədilər. Hə, öz təşəkkürümü bildirdim. Tam hədiyə elədilər. Ay maşallah. Hə, tam elə edir. Hansı verilişdə ekspertsən? Lalə xanım, Lalə Azərtaşın verilişində təsir dairəsində. Hə, mən orada ekspert həm kimi orada iştirak edirəm. Elə bir dəfə bir müraciətimlə sağ olsunlar. Onlardakı. Sən hamı çox istəyir, Rəhman bəy. Sağ olsunlar. Füzuliyə gedib gəlmirsən? Bir dəfə getmişəm o zətdən sonra, adı nədir o qələbədən sonra. Arada bir dəfə də getmişəm, amma rayonun özünə qədər gedib çatmamışam. Bu yaxınlarda yenə. Moralis qəsəbəsinə gedib. Hə, hə, amma bir dəfə rayonun qələbədən sonra getmişəm. Rəhman, siz Füzulinin harasında? Özündə, rayonun özündə yaşayırdıq biz. Hə, yəni bu Aran tərəfləri ilə əlaqəniz yoxdur da, kəndlərdə, zatlarda. Necə əlaqəm? Mənim əlaqəm bütün rayonun 75-80-də yaxın kəndimiz var. Yox, nə mənada əlaqəm? Yəni qohum, məqraba, o mənada. Yox, elə yox. Elə deməzdim. Qohumlarımız var. Məsələn, Əhməd bəylidə qohumlarımız var. Sonra Balabəhməndə qohumlarımız var. O tərəfdən biz tərəfdə olanlardan tay hansı? Qalanı qalır o vaxtı işğalda olan kəndlərdir. Gecə gözlə ayılasan. İnşallah quruculuq, orada gözəl abadlıq işləri gedir, quruculuq işləri gedir. Rəhman bəy, düşünürsən, ömrünün o qalan hissəsini gedib yenə də o gözəl bölgədə keçirdəsən. Mən istəyirdim o mövzuya toxunam ki, yaxşı ki, sən toxundun. Mən əlavə edeyim ki, bu yaxınlarda dostum var, yazışırıq, yazıb mənə ki, nə yaxşı ola, gedəsən orada qoyun otarasan. Deyirəm, and olsun səni məni yaradana. Heç adam olmaram əgər getməsəm. Eyb yox, qoyun da otararam. Əvvəla bundan, mənim bundan sonraki ömrüm torpaq. Yaşa dolduq sən insan torpağa daha meyildir. Düz deyil, bu saatda torpaqda yaşayıram ki, mən Nardaranda, bağımda yaşayıram. Neçə ildir, 8 ildən çoxdur orada yaşayıram. O günlər gəlmişdim Nardarana, gözəl balıq yeməyi dəvət etmişlər. Rəhman bəy, bugün sizin dayınızı da efirə çağırmışam. Dayımı? Neçə dayım var? Hə, mən bildim o hansı dayıdır. Oktay Əliyev. Xəbərin var idi sənəmdə. Ay tövbə, ay tövbə. Ay tövbə ya. Və harda xəbərin oldu? Dayı deyəndə bildim ki, o saat Oktay müəllimi nəzərdə tutursam. Dedilər ki, mən deyəndə ki, Zəhmrandakı Oktay müəllimə ki, Oktay müəllim, sabah qonağımızsınız. Həm də bizim gitara ifadçısı Rəhman müəllimlənsən. Dedə, bacım oğludur. Əslində, üç dayım var. Allah hamısına gəni-gəni rəhmət eləsin. Bu sonradan götürmə dayıdır. Bu mənim nətər deyim də, dost doğma daim deyil, amma daimlarım qədər. Biraz da artıq mənə elə daidir o. Bu qədər. Bizim üçün sövrəyə yazar. Samir, hal-hazırda reklamların vaxtıdır. Tamam, reklamların vaxtıdır. Biz belirləyək, qonağımızı alaq madam hazırdır. Bir gəlsin, əyləşsin. Ondan sonra biz reklamlara keçərik. Bəli, deyir, elə yad var ki, qohumdan doğrudan irəlidir. Mənim də həyatımda belə insanlar var. Qohum qədər, bəlkə də qohumdan da artıq doğmadır, əzizdir adama. Deyir sənə, nə yaxşı mən bunu tanımışam, nə yaxşı bu mənim varımdır. Məsələn, mənim bir Şamaxıda bir babam var. Valla, öz babamdan görmədiyimi, diqqəti, qayğını bu kişidən görmüşəm. Tamam, elə doğru, 80 yaşlı bir Əli Dadaş kişi, deməli, Qobustan rayonunun Çalov kəndindən xeyriyyəçi bir kişidir. Orada məhçidə qədər tikdiribdir, yəni elə bir insandır, maşallah, gözəl maşallah. Ziyalı bir insandır. Uzun illər o Elin Obanın həmişə köməyində durmuş bir insandır. Məsələn, mənim babamdır. Allah ona can sağlığı versin. Əslində, Samir, biz sən nə Oktay müəllim, gəlin, hə, qoy, hoş gəlmişsiniz. Bacımızın balası ilə deyən kimi... Allah haqqı xəbərim yoxdur. Salah, hoş gəldik. Deməyib də mənə. Hoş gəldik. Hoş geldin dayı. Dayı, bacım oğlu. Çok istedadlı. Eləş. Qabiliyyətli. Sözü düz, özü düz. Kim olur olsun, mən çox istəyirəm. Bacım oğuldakı elə o şəxslərdən biridir. Ona görə də çox istəyirəm onu. Çox sağ ol. Allah səni istəyir. Çoxdan dostlaşmışsınız, yoxsa Oktay müəllim? Çoxdan olmaz, bir 40 il də zətdə belə. Yox, çox olar.
Ola qorxuldan çox olar, yox, çox olar. Hə. Mən pencəyimi geyinmədim. Aha, düz eləmsən, içəri sərindir. Yoxsa mənim xoş gəlmişsən proqramımıza. Çox sağ olun. Çox sağ olun. Həmişə sən gələrsən, biz reklam blokuna ayrılaq, reklamlardan sonra davam edəcəyik, bizlə qalın. Davam edirik, hörmətli tamaşaçılarımız. Artıq Oktay müəllim də buradadır. Oktay müəllim, siz də bir daha xoş gəlmişsiniz proqramımıza. Çox sağ olun, təşəkkür edirəm. İki Füzulini, Füzulidən olan görkəmli şəxsiyyətləri əyləşdirmişəm deyirdi. Oktay müəllim, baxın, sizin kitabı görün, hara qoymuşam mən. Bax, valla, Pərviz bir dənə çəkin. Qan çəkirik, ona görə kitabımızı. O yubiley kitablarımdır. Hə, bax, bu kitabımızı. 75 ili ilə bağlıdır. Sözüm və mən. Bax, bizim. Görün hardadır da, yəni. Burada nə qədər kitablar var, sizin kitabınız hardadır. Sizi orada mən çox istəyirəm. Deyir sözü deyənə fikir ver. Kim deyir? Ona görə mən sizə təşəkkür edirəm. Qürur duyuram ki, siz necə qiymətləndirirsiniz, hansı aspektdən qiymətləndirirsiniz. O söz böyük sərkərdədir. Söz könülləri oxşayan bir aləmdir. Sözün böyük qüdrəti var. Nə qədər məlhəm söz olsa da onun qılıncdan iti kəsəri var. Tarixlə mənim söz haqqında bir esse yazmışam. Deyir, söz var. İnsanları çiçəkli çəmənliklərə, uca dağlara aparar. Söz var, insanları sıldırım qayaların sahillərinə aparar. Söz var, insanı qatil edər. Söz var, insanı könüllərə bağlayar. Qəlblərdə bir abidə yaradar şəxsiyyət üçün. Ona görə söz bir də deyir, insanın cismində ən gözəli nədir? Sizin verilişdə deyirəm bu, təzə aforizmlərdir. İnsanın cismində ən gözəli simadır, insanın simasıdır. Bu simadan hər şey oxunur. Gözəllik toxunur, daxili düşüncələr toxunur, yaxşılığı pisliyi də ayırt eləmək olur insanlar bir-birinə münasibətdə. Daha gözəl nədir? İnsanın simasında daha gözəli gözdür. Gözlər çox şeylər danışır. Mənim də bir esim vardı, gözlər səssiz haraylayır. O insanla göz gözə durur, danışır, o onu başa düşür, o onu başa düşür. 20 il, 30 il, 40 il bundan qabağa qayıdırlar. Qarşılaşır keçmiş bir dostluq, məhəbbət, dostluq və ya çətinliklərə düşdükləri zamanlar qarşılaşır. Hamısı gözlərindən bir-bir çözələnir. Oxunur. Yalan yerə deməyiblər ki, gözlər də qəlbin aynasıdır. Qəlbin aynasıdır. Bundan başqa deyir, bəs daha gözəl nədir? Deyir, sim üzdə. Simada ən gözəli insanın daxili və xarici aləmini izhar edən söz. Və insanları bir-birinə bağlayan sözdür. Tamam, dansatıq sözümüz, söhbətimiz uzundur. Rəhman müəllimin bir ifasına, Rəhman müəllim keçin, divanda əyləşin, sizdən bir gözəl ifa təqdim edək. Bir qonağımız da olacaq, birazdan sonra bir xanım da var bizdən bərabər. Hörmətli tamaşaçılarımız, siz də bizə yaza bilərsiniz, fikirləriniz maraqlıdır, WhatsApp nömrəmizi görürsünüz. Dinləyək, Rəhman Məmmətli.
proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bakı şəhərində Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1 drop 21-də yerləşən Milan VIP Hospitalında bütün xəstəliklərlə bağlı müayinə və müalicələrinizi apara bilərsiniz. Proqramımızın növbəti sponsoru Globus Xaricdə Təhsil Mərkəzidir. Azərbaycanda ali məktəbə sənət verib, imtahan verib, uğursuz nəticə əldə eləmisinizsə üzülməyin. Globus Təhsil Mərkəzi ilə təbii ki, xaricdə təhsil mərkəzi ilə əlaqə saxlayın. Əlaqə saxlayın Türkiyənin istənilən dövlət və özəl universitetlərində, Gürcüstanın, Rusiyanın, o cümlədən Avropa ölkələrinin ən öncül təhsil ocaqlarında ali təhsil almaq istəyirsinizsə, mütləq bizimlə əlaqə saxlayın. Narduzları xarici ölkə dağlarından ölkəmizə gətirilir, daş dəyirmanlarda asta temperaturda üyüdülür. Bu daş duzlar təbii ki yodlaşdırılıb insan orqanizminə çox faydalı elementlərlə zənginləşdirilibdir. Narduzlarını bütün supermarketlərdən ala bilərsiniz. Tərkibi 99% barama ipəyinin lifindən və kirleydən ibarət olan silkplaster maye aboylarını biz sizə təqdim edirik. Ölkənin demək olar ki əksər rayonlarında topdan satış nöqtələrimiz var. Proqramımızın növbəti sponsoru Doktor Seyfəddin Klinikasıdır. Bilirsiniz ki, Doktor Seyfəddin Klinikasında bütün müalicələr dırnaqdan saça qədər təbii üsullarla aparılır. Doktor Seyfəddin Klinikasında peşəkar həkimlərlə yanaşı xüsusi fizioterapiya şöbəsində də sizin sağlığınızın keşiyində dayanırlar. Təşəkkürlərim Agro Mala olacaq. İlk növbədə insanın ağlına gələn çəki ilə satılan paltarlardır. Bundan əlavə Özbəkistanın tam təbii şəraitdə qurudulmuş quru meyvələri Özbək mağazasında sizin yolunuzu gözləyir. Sədərək bazarında yerləşən Merinos xalça dünyasında 10 ədəd xalça 100 manata, 4 ədəd xalça 150 manata, 2 ədəd xalça 70 manata. Bu kampaniyadan yararlanmaq istəyirsinizsə, gəlin Merinos xalça və pərdə dünyasına. Patron günə baxan tumları da bizimlə bərabərdir. Ölkəmizin tərtər bölgəsində yetişdirilən patron tumları bütün supermarketlərdə var. Günbəgün çeşidlərini artıran patron məhsullarından almaq, dadmaq istəyirsinizsə, sadəcə marketlərə gedəndə patron məhsullarını yaddan çıxartmayın. Təşəkkürlərim olacaq Çin Təbabəti Klinikasına. Bilirsiniz ki, Çin ənəsinə sadiq qalaraq bu müalicələrimiz həyata keçirilir və təbii üsullarla müalicə etdirmək istəyirsinizsə, həm Bakı şəhərində, həm də Gəncə şəhərində yerləşən Çin Təbabəti Klinikasına buyurub gələ bilərsiniz. Davam edirik əziz tamaşaçılarımız. Xatırladıram ki, Milan VIP Hospitalın silkplaster maye aboylarının, narduzlarının, Globus Xaricdə Təhsil Mərkəzinin, Agromal Özbəkistan məhsullarının, patron günə baxan tumlarının, Merinos Xalça Dünyasının, Çin Təbabəti Klinikasının, Doktor Seyfəddin Klinikasının sponsorluqları ilə hal-hazırda tam səmimini canlı-canlı izləyirsiniz. Oktay məhəm, siz Füzulinin hansı kəndindənsiniz? Mən Füzulinin Mahmudlu kəndindənəm. Kür Mahmudlu yoxsa Mahmudlu? Yox, Mahmudlu kəndindənəm. Deməli, bu Mahmudlu kəndi bir kənd deyil. Mahmudlu adına 3 kənd var Füzulidə, başqa rayonlarda da var. Amma Füzulidə bunlar Hacılı tayfasıdırlar. Cəmanşir Hacılıların nəslindən olan Hacılı obalarıdır. Füzulidə 17 kənd var belə. O cümlədən biri gecə gözlüdür. Rəhman müəllim gil orada yaşayıb atası gil. Anası gil. Aybasanlı kəndi. Anası Aybasanlı da o da gecə gözlü. Zadı Hacılı tayfasındandılar. Və digər bir 17 kənd var. Və burada övliyalar da olub. Övliyalar oralarını verirəm. Uşaqlığınız deməli orada keçib. Siz mən, məcbur köçkünçülükdə gəlmişsiniz Bakıya. Mənim uşaqlığım Mahmudlu kəndində keçib. Sonralar gəlmiş Bakıda oxumuşam. Bir neçə yerdə oxumuşam. Sonra bir neçə yerdə hətta. Olur, elə şeylər olur. Nə yaxşı bir neçə yerdə? Mən əlbəttə toponomiyanı yaxşı bilirəm. Hə, çox gözəl. Hə, və oxumuşam pedagojinin üstündə. Eyni zamanda tibb texnikumunda paralel olaraq. Sonra universitetin jurnalistikasını qurtarmışam.
Sonra Moskva Ali Partiya Məktəbində Ali Kadırlar hazırlayan kursu orada oxumuşam 2 il. Qiyabi şöbədə. Yeni təhsilə vermişsiniz də ömrünüzü? Yox, qirəvə düşüb oxumuşam və marağım olub. Çünki hər bir məktəbin, hər bir elm ocağının özünün xüsusi bir maraq dairəsi var. Biz siz nəyə görə daha çox deyirlər ki, məsəl üçün, bu kənddə kəsiyyətə yaşayan, indi də məsəl üçün şikayətlənir, ay, mən, nə bilim, mən dədəm oxutmadı, nənəm oxutmadı. Soruşursan ki, niyə? Baxırsan ki, çox belə savadlıdır, amma heç bir təsiri yoxdur. Var belə insanlarda, rəhman mənim. Var, çoxdur. Baxırsan, çox savadlıdır və yaxud çox gözəl musiqi duyumu var, səsi var. Məsələn, kör-körənə kitara çalır, kör-körənə qarmon çalır. Deyirsən, niyə vaxtında üstünə düşməmsən? Bizə baxan izləyicilərimiz arasında yəqin. Samir müəllim, yeri gəlmişkən deyim, biraz o kənd yeri ilə zaten bağlı danışdınız. Son vaxtlar, bilirsiniz də, bəzi tendensiya var. Bəzi üzdən rıraq insanlar, adın ziyalı qoyanlar, bir ikisi də mənim yaxşı tanıdığım adamlardır. Kət yeri belə oldu. Bakıda, Azərbaycanda məşhur olan və rəhbəri aparan akademiklərin, ziyalıların, alimlərin, həkimlərin, hamısı görkəmli mühəndislərin və Azərbaycan xalqını dünyada tanıttıran, o cümlədən başqa respublikalarda da tanıttıran, harada olsa fərqlənən, Azərbaycanlı olan kənddən gələnlər. Mən xahiş edirəm, indi də sizin veriliş, mən biləm ki, regionlarda çox baxırlar. Bu yaxınlarda da bir şey oxudum, çox təəssüf edirəm ki, onu mənim tanıdığım adam yazır ki, keçidlərə biri deyirdi ki, gələn rayonlardan gələnlər güya Bakıda mədəniyyətimizi aşağı salıblar. Amma mədəniyyətin də başında kənddən gələnlər durur. Elmin də, hamısının insanlığın da, kişiliyin də, qeyrətin də, namusun da başında bu vallahi, rayonda... Yəni bu rayonda, seçkidir lazımdır, sosial şəbəkələrdə daha çox. Mən üzr istəyirəm deyim də, bu məsələlər biraz ayrıdır. Yəni deyirəm, o tendensiyaları üzdən rıraqlar salmasınlar. Çünki Azərbaycan xalqıdır və Türk millətidir. Biz öz soy kökümüzə bağlıyıq və bizim dediyiniz o Hacılılar tayfası var. O Mahmud Dobası da oradandı, Gecəözülü də. Bunlar Cavanşir Hacırlarının, məşhur Cavanşir Hacırlarının tayfasındandır. Həmişə döyüşdə tarana gedən Cavanşir Hacırlarının dəstəsi olubdur. Eyni zamanda ətrafda da olanlar və həmin Qarabağında bir çox hissəsi Cavanşir Hacırlarının törəmələri ilə bağlıdır. Mən Rəhman müəllim, o günləri yaxınlarda bir neçə gün bundan öncə Füzuliyə getmişdim. Nəsə Beyləqana Füzuliyə, demirəm hansı tərəfdə, bir qonaq getmişdim. Dedilər ki, qonşuluqda bir uşaq, keçən il yoxsa bu il, desin keçən il, 600 bal, universitetə sənət verib, 600 bal toplayıb. İnanın ki, sonra da nəyə işitdim? Dedilər, Samir, o qədər kasıb bir ailənin uşağıdır ki... Əlbəttə ki. Pal-paltarı yoxdur ki, geyinib-keçinib, indi deyir, valideynləri gedib ona barbazarlıq edib, ilk dəfə deyir, gedib ona kreditə telefon götürüblər, nə bilim, əyən baş alıblar ki, artıq gəlsin ali məktəbə. Durdan qürur duydum, nəyə görə? Çünki o qədər işin, gücün qarşılığında, indi bilirsin, hər yerin özünün qanun qaydaları vardır. İnsanların çörəyi torpaqdan çıxır, əkindən, biçindən, maldarlıqdan, heyvandarlıqdan çıxır. Uşaq da daha çox valideynlərinə kömək olub bu məsələlərdə. Amma bu qədər işin içində də təhsilini sapıtmayıb. Özdən nə hazırlığa gedib, nə bir şey. Hazırlığa zada da getməyib. Sən Göyçaya da getmirsən yaxınlar. Gedib mal qoyun otarmağa, kitabı da özü ilə aparır. Özü ilə aparır. Valla mən deyilə oxumuşam. Hamısı öyle oxumuşam. Məsələn, özümlə elə belə qoyurdum qarnıma, kitabıma. Gedirdim, otururdum orada. Öz adamın yadında elə yaxşı qalır. Sakitçilik olur deyə, adamın yadında qalır, evdə olanda biri oradan danışır, biri buradan danışır, nə bilim, fikrin qalır yeməkdə, içməkdə, adamın evi dərs yadında qalmır, çox maraqlıdır Rəhman müəllim. Mən balaca uşağıdım, 6-cı, 5-ci, 6-cı sənədə oxuyanda qarmon çalmağı öyrənmişdim. Hətta ora qədər ki, 5-6-cı sinifdən danışıram sənə, mənim musiqi ilə bağlı həyat marşrutumda olan bunlar xırdalıqlardır. Toy aparardılar məni. Toylar da gecə saat 2-3 belə qutarardı. Neçə yaşın var idi? 5-ci, 6-cı sinifdə oxuyurdum. Sən nə yaxşı toy aparırlar, kitab çalmaq? Yox, onda qarmon çalırdım.
Qarman çalırdım onda. Qardaşım Qarman vardı, rəhmətli İsmail. Məsələn, Nadir Bayramlını da görmüşüm, nağara çalan. Sözümü nəyə gətirəm? Qoy sözümü tamamlayayım. Oxumaqdan gedir söhbət. Oxtay müəllim də bilir ki, mən çox gözəl oxuyan olmuşam. Mən olimpiada çempionu olmuşam. Zadda riyaziyyatdan. Olimpiya yox, olimpiada. O vaxt riyaziyyatdan. Gəlirdim saat 3-də, 4-də. Sabahın dərsin hazırlayırdım 1-2 saatda. Bir saatlik, yarım saat sonra yatıp mən dərsə bu cür oxumuşam mən də. Həmən əlaç olmuşam. Sonra gəlincə sən tüm versin. O da indi... Yox, mənim məqsədim başqa idi. Amalım başqa idi. Da elə gücüm çatan... Hə, orasını deyim də. Bunu mütləq etiraf edeyim ki, 5, 6, 7, 8, 9... 9-cu sinifi də o cür oxudum. 10-cu sinifdə artıq da gitara ilə toylara gedirəm falan. O bozbaşın suyu, ki dəydi səni dilinə, artıq yenə 5 aldım Samir, amma o 5 deyildi də. Da o 5 deyil. Özünə bilirdin ki, bu nəsə? Bildim ki, o 5 deyil. Müəllim hörmət eləyib artıq mənə ki, buna mən durum 4 yazmayayım, falan yazmayayım. Toylara neçə yaşından getdin artıq, Rəhman müəllim? 5-6 sınıfta okuyordum da, 6 sınıfta okuyordum da neçe, 13 yaş, 13 yaş. 12-13 yaşından. Allah'ın da olsa. Ona kadar Qarmanla məşğul oldu. Ama gitara ile 8. sınıftan sonra başladım. Nizam Abdullayev ile Allah canı sağlığı versin, ondan başladım çalışmağa. Özellikle benim gitara çalmaq üslubum əskeriye gidip qaydandan sonra tam değişti, oldum özüm. Ona kadar kimi yamsılıyordu? Öyle hamın ətəyi çalırdı, ben de öyle. Yani ki, ama ondan sonra ben üslubumu değiştim, ona göre dedim ki deyirleri o falan kesiyorlu falan kesiyorlu Rəhmanı. Bak o. Rəhman, siz demeli Allah rahmet eylesin. Mehmet Bağır Bağırzadənin de ansamblında çalmışsınız. Belli belli biz 9 il, 9 il. Zeynep Hanım'la da işlemişsiniz yoksa yok? 2 il onunla Zeynep Hanım'la arabayla. Rəhmətli Səxavətlə, 6 il Səxavətlə işlemişim. Demek Səxavət Məmmədovla da iş birliğine. Səxavət Məmmədovla biz o kadar yaxın, o kadar sirdaş olduq ki, bizim arvadı onunla kaçırdıq təsəvvür elə də. Bir gün buna deyirim ki, rayona deyir, niye? Deyirim, kız kaçırma. Deyir, başı xarif deyirim, yok. Yani bu kadar yaxın oldu. Onda subaylıqdan bir yerde olmuş. Bəli, bəli. Onda Səxavət o subaylıdır, rəhmətli, yoxsa yok? Yok, onun evli. Biz İnistuda tanış olduq. İnistuda tanış olduq biz. İncəsənətin İncəsənətin. Necə idi yoldaşlığı Səxavət müəllimin? Səxavətin yoldaşlığından vardı ki, ümumiyyətlə, heç büyüm var ki, qalab belə ürəklə deyirim, belə şəxslə deyirəm onu. Heç büyüm var ki, o yoldaşlıqdan, o insanlıqdan, o sadəlikdən heç var ki. Hər kəsin tayin bərabərini hərdən tapıram. Bir Məmməd Bağırın ifasını tayin bərabərini tapmıram. Bir də Səxavətin insanlığının, da oxumaq öz yerində. O sadəliyin analoğu yoxudur ki, bu qədəridir. Amma cəmaat da çox istəyirdi onu. Həddindən artıq çox. Aynı çəkin toylarda olurdu sənə. 33 günün. Durdu. Allahın da olsun. Özüm elə olsun işləyirəm. Kimsə burada danışırdı Səxavət müəllimlə, musiqiçilərdən. Deyir, bizim pulumuzu deyir, belə yığırdı, belə belə verirdi. Elə orada deyir, saymırdı. Onun pul bölgüsündən yoxdur da. Bəzən bir neçə dəfə olub ki, uşaqlar təzdəndən pulu topalayıb, özünə pul qaytarmış ki, özünə qalmayıb. Nə danışır ha? Bax, imamın bərəkətinə and içirəm. Bu belə insan olub. Bu cür insan olub. Yox, ondan yox olur ki, mən yenə deyirəm, belə qəlbən, ürəklə deyirəm, hamı da eşitsin ki, Səxavətdən olmayıb. Səxavətdən yox olur. Nə qədər gözəl istedadı vardı, deməli, əsr insanlığı da var idi. Bəli, bəli. Yüksək insanlığı olub. Çox istəyirdi o vaxt toylara. Yəni, kafirizləri yox idi, Səxavət. Əşi, yox, yox. Mən onu müqayisə eləmək metodum bilmirəm, nətər müqayisə eləyim ki? Belə bir insan olub. Yoxdur, yəni görmürəm bugün. Heç kim ayranına turş deməzdir ki, mən filan da böyle. O məndən də yaxşı adamıdır. Heç kim bu söz deməz axı. Səxavətin bərabəri yoxdur. Ona bənzər yoxdur. O cür mülayim insan olub. Ne bileyim valla, sadə nə qədər, düzdür, sahəddindən artıq sadəliyin özü də gəlir sadə löflüyə çıxardır, sadəli. Məsələn, hərdən mən öz-özümə deyirəm, o tamaşaçı nətər qəbul eləyər. Hərdən qədərindən artıq olduğum sadəliyin əziyyətini çəkirəm mən. Mən onun əziyyətini, Oxtay müəllim, Allahım da olsun. Mən bir aforizm yazmışam ona uyğun, deyir ki, sadə ol, təvəzzökar ol, amma şəxsiyyətini heç kimə vermə. Heç kimə vermə.
Allah rahmet eləsin. Allah rahmet eləsin. Neyse yad elədi. Heç bilmiyorum söhbət haradan geldi, hara getdi. Hə, yox, sən sual verdin ki, kimlərlə çalışmışsan. Mənim YouTube kanalında Səxavətin muğamları mən çox yaxşı bilirəm. Düzdür, o təhsilim olmasa da, mən çox yaxşı bilirəm. Tamam, daha çox haralar aparadılar toylərə Səxavət müəllim? Rayonlara ən çox gedərdi, ən çox. Gəncədə, məsələn, bir dəfə Möhlət, buradan onu da salamlayayım, böyük sənətkarımızı, Möhlət Müslümov, Fəxrəddin Dadaşov. Deyəsən, Fəxrəddin Dadaşov danışmışdı verilişimizdə. Olar. Və həm də gitara götürürdü də. Onlarla bərabər Gəncədə nə qədər gözəl toylar da olur, belə yaxşı toylar, belə nətərdir, belə. Yox, rayonların hamısı bunu sevirdi. Göyçayında belə, Şamaxısında belə, Saatısında, hamısında olmuşuq. Hə, sonra ən axırıncı elə bizim rayona toya gəlmişdi, mənim toyuma. Ən axırıncı özüm axırıncı deyildi. Siz qəzaya düşəndə bir yerdə olmamısınız? Yox, toydan gəlirmiş. Yox, toy məsələsi deyildi. Deyildi? Yox, bir yerdə olublar. Yox, qəzada bir yerdə olmamış. Elə? Yox, qəzada bir yerdə olmamış. Elə bildim, toydan gələndə o. 38 yaşında dünyasını dəyişdi. Yaşa baxın, ey görünə. 38 yaşı, vay, vay, vay. Mən sizə deyim ki, Səxavət avazı, Səxavət istedadı. Bugün, məsələn, biz yaşlı nəslində sevimli müğənnisi kimi, məsələn, mənim magnitofonlarımda hamısında Səxavət var. Bəxtiyar Vahabzadənin Allah ona da rəhmət eləsin. O boyunca filosofun ən böyük dəyər verdiyi xanəndə olub Səxavət Məmmədov. Bugün o yolu oxuyan görünən insanlar var. Çoxdular. Hər ağızlarına çanda Səxavət yaradır. Çoxdular, çoxdur. Ən də onun yaxşısı, nətər deyim, ən o onu təqlid eləyən yenə Səxavət deyil, yəqin ki, xətrinə dəyməz, Firuz. Amma tam elə bil ki, deyim sənə, 90% onu təqlid eləyir və eləməlidir də bu bir yoldur. Amma Səxavət təqlid eləyənlər çoxdular. Hə, elə onların ən üstünü mən deyirdim ki, Firuzdur. Mənim də uşaqlıqda ən çox sevdiyim, elə indiyənə qədər də ən çox dinlədiyim ifaçılardan da Səxavət müəllim. Allah ona qəmi gəlir. Firuz, martın 9-unda mən indiki stadionun adı nədir? Yeni klinikada tikilib. Kil kanalın çəkmə. Hə, yeni sözü ümumidir. Deməli, Şəfa stadionu. Mənim ad günüm 9-undadır. 9-unda bir də görürüm saat səhər 10-dur, 11-in yarısı. Bunu ölsəm də yadımdan unutmaram da. Gəlib qapını döyür ki, nə yatmışsan? Bugün sənin ad günündür. Bunu kim eləyər? Səxavət. Səxavət Məmmədov. Bunu kim eləyər? Allah gəni gənirəyim. Bax, ya bugün görürsünüz, yoxdur aramızda. Amma sanki aramızdadır. Bəli. Heç vaxta, heç nə qədər ki bəşəriyyətimiz var. Mən inanıram ki, Səxavət Məmmədov həmişə xatırlanacaq. Unudulmaz sözü, bax, yapışır ona. Bəli. Unudulmaz sözü. Eğer tarix dəyişəcək, nəsillər dəyişəcək, amma istedadlar, görkəmli şəxslər öz əməlləri ilə yaxşılıqlar əkmiş, ocaq qalanmış insanlara hörmət, ehtiram bəsləmiş insanlar heç vaxt unudulmaz. Bir qonağımız da var, bir gözəl xanım da gəlir verilişimizə. Rəhman müəllim, bu xanım kimdir? Bu xanım həm modelyerdir, çox gözəl xanımlarımıza qeymlər, kolleksiyalar təqdim edən bir gözəl xanımdır. Çağırdıq ki, bu günləri verilişimizdə bir xanım nəfəsi də olsun. Mütləq, mütləq. Bundan da əlavə görək, bu yayda nə fərqi var xanım, bəy, hansı rənglərdən istifadə eləsinlər, nə giyinsinlər, ümumiyyətlə, bir-iki dənə suallarım olacaq bu xanıma. Deyirəm, bu gün çağıracağım, sabah çağıracağım, o gün çağıracağım, bu gün çağıracağım. Nəhayət ki, o gün bu gün imiş. Emma xanım buradadır. Zəhmət olmasa, gəlin. Emma xanım. Bugün bir balaca Elmira xanım mənə söylədi ki, gecikəcəm. Salam, hər vaxtınız xeyir olsun, Samir bəy. Xoş gəldiniz. Salamlayıram sizləri də. Çox sağ olun, Samir bəy. Siz necəsiniz? Mən yaxşı. Yaxşı olun. Sizi görürüm, hop yaxşı olun. Deyəsən, bir müştərilərimiz çox öyrədə. Çox. Rahat eyləşin. Yəni, siz öz yerinizi mənə verdiniz. Hə, dayım, burada böyle şey olar. Nə fərqi var ki, gələn qonaqlar əsas odur ki, rahat olsunlar. Mənim üçün heç bir teşəkkür edirəm. Çox sağ olun. Necəsiniz? Nə var, nə yox? Şükür, hər şey yolunda, hər şey normal. Sizin verilişə dəvət aldım, çox şad oldum həqiqətən. Amma işləri çox yoğun idi deyəsən. Çox, çox. İnanın, bu məzun günləri ilə bağlı müəllimələr, şagirdlər hamısı son zəngə hazırlaşırlar. Biz də onlara əlimizdən gələn köməklilər eləyirik, geyindiririk, bəzəyirik. İnşallah ki, son zəng günü istəsəz, geyimlərlə
uşaqlara verilirsə dəvət gətirə bilərəm. İndi Rəhman məmləsində ifasını təqdim etməyin zamanıdır. Tələsmə, bir şey deyim. Buyurun. İndi daha çox mağazalarda, nə bilim, alış-veriş mərkəzlərində, butiklərdə falanlarda hazır paltarlar çoxdur. Bəli. Amma bu qədər paltarların çox olmasına baxmayaraq, eşitmişəm ki, dərzilərin də başını qaşımağa vaxtı yoxdur. Yoxdur, inanın ki, hətta yoxdur. Hazır paltara alırlar, gətirib orada bir düzəliş edir. Yaxşı dərdilər, yəqin ki, yaxşı dərdilər. Düzdür. Yəni, indi hal-hazırda bu mövsümlə bağlı yaz, yaydan, yaz tez, yazdan, yazdan yaya dönüş elədiyimizə görə, ona görə də insanlar istəyir ki, geyimlərini dəyişsinlər, üst geyimlərini çıxardıb daha al-əlvan belə görüntülü geyimlər geyinsinlər. Ona bağlı köhnə geyimlərini gətirirlər ki, ona düzəliş eləyir. Bəli, o da olur. Olur, olur, əlbəttə. Məndə də var, Rəhman bəyim, bir şey biraz geyinirəm. Sonra deyirəm, bu neyliyək? İstəmirəm turlamaq, nəsə bir düzəliş eləyirəm. Olur, o da olur. Hə, belə də olur, hə? Belə də olur, bəli. Xoş gəlmişsən İlmirə xanım verilişimizə, biraz nəfəsini ver, biraz... Oktay mənim, nə yazılarla gəlmişsən? İşitdim ki, muğamımızla bağlı, mesela yeni deyilsən, kitab çıxartırsan, yoxsa neyə deyilsən? Bilirsiniz, Azərbaycan muğamı çox qədim tarixə malikdir. Mən ilk vaxtı qeyd eləmək istəyirəm ki, Azərbaycan muğamı haqqında Profesor Vidadi Xəlilov, Nazim Kazımov, Fərahim Sadıqov çox böyük tədqiqatçı alimdir. Qəsirə Məmmədova və bir çox başqaları kitablar yazıblar. Mən də fikirləşirdim ki, mən nə oxumağı bacarıram, ilahi o səsimə qismət eləməyib, nə də musiqi Rəhman dediyi kimi balaca vaxtları biz də nəyəsə dıngıldatmışıq. Amma o sənətin sahibi ola bilməmişik də. Biz ayrı istiqamətdə getmişik. Amma ona baxmayaraq bir Qarabağlı kimi, köksünün altında bir Qarabağlı rəy olan kimi, biz hamımız muğama bağlıyıq, o sədə bağlıyıq. Azərbaycan muğamını araşdırmamaq, ondan yazmamaq, onu müasir baxışla əlaqələndirməmək, o xüsusilə məni narahat eləyən uzun illər, deyərdim ki, əsr boyu, əsr boyu, əsrlər boyu daha doğrusu, onu yaşadanlar olubdur muğamı. O yaşadanların adını qeyd eləməmək, bəz günah olar. Mən də fikirləşdim ki, bir muğam haqqında maraqlı düşüncələrimi yazım. Mən demirəm, nə musiqiçiyəm, nə ifaçiyəm, nə belə, amma muğam haqqında düşüncələrimi və müasir baxışla bağlı bəzi şeyləri yazmışam. Deyir, Azərbaycan muğamı dünya musiqi tarixində birincidir. Hörmətli Mehriban xanımın ifadəsidir. Və bilirsiniz də, Azərbaycan muğamı dünyanın qeyri-maddi mədəniyyət nümunələri əsində dünyada şöhrət tapıb. Bunu da mən sizə deyim ki, bir aralar, yəqin ki, bilərsiniz, bir 10-20 il muğam ifası sahəsində axsamalar olurdu. Mən demirdim, unudublar, tamam unudublar, amma vardı, estradiya meyil vardı, Avropa musiqilərinə meyil çoxudur. Gedib gələnlər ya da radioda eşidənlər heç onun mənasını bilmədən başlayırdılar o musiqiləri dinləməyə. Soruşardın ki, bu nə musiqidir, orada nə deyir o, deyirdi, heç bilmirəm. Və nəyin alı, sənin onu zövquna nəyin alı düşür? İndi mən ona müasirlik deməzdim, ona təqlidçilik deyərdim. Amma Azərbaycan muğamı son bir 10 il ərzində, deyərdim ki, biraz da bizim bəzi dövlət səviyyəsində Azərbaycan muğamı yenidən, mən demirəm, bərpa oldu. Amma o muğam yenidən inkişaf elədi, daha geniş inkişaf elədi, daha dünyəvi muğam oldu. Və Azərbaycan muğamı, təsəvvür edin ki, haralardan gəlib. Azərbaycan muğamı 14-cü əsrdən gəlib. 14-cü əsrdən yaxın şərq ölkələrindən gəlib, Hindistandan gəlib, İraqdan gəlib, Suriyadan gəlib. Sonralar gəlib, İrana çıxıb, bizə daha Azərbaycan xalqının da bir böyük qismi də 36-40 milyona qədər Azərbaycanlı var. Və burada görkəmli şəxslər məşğul olublar. Avazdır, insanlıqdır və o avazları qəbul edən xalqlar olubdur.
Hətta Çindən, Mərkəzi Afrikadan belə Qafqaza gələn muğamlar olubdur. Ona görə təsadüfi deyil ki, bizim dövlətdə son fikir vermişsiniz son illərdə dünya muğam festivalı keçirilir. Evet. Təkcə Azərbaycan muğam festivalı yox, o 8-9 maraqlı burasındadır ki, xahiş edirəm müdaxilə eləyim dayı. Bütün muğamların adları fars adları ilə Bayatı Şiraz. Yes, deyəcəm. Şahargah, dördbənd deməkdir. Səgah, səüç deməkdir. Dürgah muğamı var. Sonra nə bilim, Bayatı İsfahan. Bütün bunlar hamısı fars adı ilə olmasına rəğmən. Amma məsələn, rast muğamını götürsün. Mən onun üçün mən də sizinlə razılaşıram. Bu muğam elə bir ki, Azərbaycana məxsusdur. Tutaq ki, rast muğamı götür. Rastın hissələrin bugün Farsda kimsə oxumar. Axı, Bərdaş Mayı, Üşşak, Hüseyni, Vilayəti, Siz bilsiniz ki, muğamla, onun tarixi ilə... O Azərbaycanda oxunur. O, onun elementləri ilə məşğul olan hansı alimlər var? Mən gedib tədqiqat kimi bir balaca düzdür, mənbələrdən də istifadə edəm. Çoxlu ədəbiyyatlardan istifadə eləmişəm. Dünya ədəbiyyatında gedib kimə çıxmışıq? Nəsrəddin Tusi, Əli Əbu İbn Sina, ona hamı Abisena deyirlər, İbisina deyirlər. Əli Əbu İbn Sina kimi, Tusi kimi alimlər, filosoflar muğam tarixi ilə, muğamla məşğul olublar. Və onların özlərinin tələbələri olubdur. Özləri də kimlərinsə tələbələri olublar. İndi, məsələn, indi bunları niyə farsadları? Deyir, Yesenin bir sözü var burada. Deyir, şair Yesenin deyir ki, Şiraz, əgər şair deyilsənsa, deməli Şirazdan deyilsən. Əgər müğənni deyilsənsə, deməli Şuşadan deyilsən. Şuşadan deyilsən. Ona görə Qarabağ Muğam Məktəbi xüsusi olaraq qeyd olunmalıdır. Mən biraz da tarixindən danışacağım sizə. Tamam, yəni Oktay müəllim yeni işidir, yeni kitab yazır. Biz hər dəfə yeniliklər olanda mən dəvət edirəm, çox tanıdık. Sağ ol müəllim. Gəlir Rəhman müəllim. O Muğam kitabının adın, mən əsrlərin ilahi sədası qoymuşam. Hələ çap olunmayıb da. Olur. Gedir, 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 gedir yavaş i̇nşallah, yavaş gedir. İnşallah, safa gedir, inşallah. Rəhman müəllim, buyurun.
Çok sağ olun. Bir nevmet, bunu işitmemişim Erbil. Bu Tural'ın, bizim Tural'ın. Oğlumuzu. He, ona da salam diye yapırdım. Müellif konsert oldu yakınlarda. Orada mene teklif eledi ki, özünün orkestr var, etnoklas orkestr. Bugün belediyekte, o el arasında diye, hem bile Bəhkədən orkestrlerden bir simfonik etnoklas orkestrdir. Tural'ın rehberi de özdeki bir resmi kaydada. Düşmez. He, orada mene de teklif eledi ki, senin de sesin gelsin o konsertte. Ben istemedim. Demirde qıraqdan. İstemedim ama... Belə deyəsən, mən niyə yoxam bu konsert? Yo, mən deməzdim də. Özüm istəmirdim ki, o tam başqa bir... O cür konsert hələ Azərbaycanda olmamışdı. Şəxslə deyirəm onu mən. Sadəcə iştirak eləmədim orada. Mən qəbul elədim təklifini və mənim üçün də məhz o konsert üçün müəllif konsert idi. Xatirələr adlı gitara üçün orkestrin müşahidini onu ifa elədim. Həmin... Orkestrin müşahidini? Orkestrin müşahidini. Həmin orkestrin. Turan da salam verəm buradan. İşi gücü çox olur. Rəhman Məhəm, əziyyətiniz hədər yetməyibdir, oğlunuz işi bizi... Yox, şükürlər olsun, Tanrıya şükürlər olsun, hər kəsə demirəm mənimki qədər, məndən də artıq qürurlansın valideynlər övladına görə. Bu valideynin, valideyn nə vaxt sağlam olur, daim da onu təsdiq edə bilər ki, övlad sağlam olanda xoşbəxt olur valideyn. Allah xoşbəxtçiliyi hər kəsə nəsib eləsin, gəl Rəhman Məhəm, gəl eləsin. Elmira xanım, yayda nə giyinsinlər xanımlar, bəylər? Xanımlar giyinsin, yoxsa bəylər də deyəcəksin? Xanımlar da giyinsin, bəylər də giyinsin. Nədən istifadə edək, nə giyinək? Əvvəllər bir şey söylüyorum. Rəngli geyimə qarşı bir antipatiya var idi. Hamı deyir, ay yox, məsəl üçün kişi qırmızı geyinər, kişi sarı geyinər, kişi nə bilim yaşıl geyinər, kişi göy geyinər. Və yaxud xanımlar da var idi ki, deyirdi, çox alalvan rənglərdən istifadə. Eləmək doğru seçim deyil, amma çox yanlış bir düşüncə. İndi deyilir, kişi qırmızı maşını sürər. Nə olacaq da? Niyə də sürməsidir? Bir nəyə qədimdən beri olub da. Niyə belə düşüncə var idi əvvələr? İzləyəsən, yoxdur artıq. Məncə yoxdur. Geyinirlər. Kişi də qırmızı saroçka geyinə bilər, pencəyə geyinə bilər. İstədiyi zövqə görə də, zövqlər müxtəlifdir. Hər kəsin öz zövqünə uyğun geyim tərzi var. Hər yerində öz geyimi var. Bəli, hər tədbirin, hər məclisin öz geyim tərzi var. Təbii ki, biz elə geyim var ki, qırmızı geyib o tədbirə, o məclisə gedə bilmərik. Orada özümüzü rahat hiss edə bilmərik. Amma elə məclis var ki, ora məcburən geyinməlisən, rəngli geyimlər. Yəni, zövqlə, təbii ki, zövqlə olmalıdır. Yay mövsümündə mənə elə gəlir ki... Küçüyə necə geyinəcəyik? Küçəyə təbii ki, sadə geyimlər geyinib çıxsaq daha gözəl olar. Valla, ən gözəli sadəlikdir. Sadəlik özü bir gözəlikdir. Polka, bir dənə cins şalvar. Ən rahatı. İlman ayqabısı və salam, kifayət edir. Amma mənim üçün iki rəng var, ağ və qara. Ağ və qara. Ağ və qara təbii ki, rənglərin gözüdür, ən gözəlidir, ən şahıdır, siz demiş. Məncə, yay fəslində... Kətan geyimlər daha məqsədə uyğun olar, geyilsən. Pambıq geyimlər, sadə geyimlər, açıq rənglər. Yəni, tünd rənglər yayda isti olur deyə, hamımız yayda açıq tonlara daha çox üstünlük veririk. Bir də, Emre xanım, qarışdıranlar olur, məsəl üçün, ziyafət geyimi ilə bayra çıxırlar. Elə geyimlər, elə bilirsən, bu toya gedib, amma farkda gəzməyə çıxıb və yaxud elə bilə alış-verişə çıxıb. Mən desəm gündə. Çox olur, inanın ki, çox olur. Bəzi efirlərdə görürsən ki, elə bir şey yadından çıxıb kecə köyünə, Paris, veriliş aparırlar, nə bölünün ağırlar. Yəni, hər xalqın özünün milli mentaliteti var. İndi tutaq ki, tanıdığın professor kimi, ziyalı kimi, bir görkəmli şəxs kimi, ya axsaqqal kimi tanıdığın adam böyük bir qırmızı sarış qeysin, alabıla bir köynək qeysin, ona yaxşı baxmazlar. Ona görə hər kəs öz şəxsiyyətini qorunmalıdır. Şərtdə bir misal var, deyir, insanı geyiminə görə qəbul edirlər, əqlinə görə yola salırlar. İndi biraz əqlinə görə yola salmaq, biraz indi o da qarşıdakının düşüncəsindən irəli gəlir. İnkişaf elə olaydı, yaxşı olaydı, onu qəbul edirlər. Amma geyimlər, bilirsiniz də, müsəlman dünyası, bizim xalqlar allı-güllü geyimləri xoşlayırlar. Mən dünyanın bir neçə ölkəsində olmuşam deyin, bilirəm. Ümumiyyə, səliqə ilə geyinmək lazımdır. İnsanın ailəsinə mi, elinə, obasına mı, yerinə, yurduna mı, xalqının adət-ənilərinə ikrah dərəcədə
yerde giyimlere gidenleri heç kim beğenmir. Gözlerimizdir da. İndi giyinir, elə giyilir. Xüsusən cavanlar elə bilir ki, xaricin o dəbə uyğun giyinmək istəyirlər. Özlərini oxşatmaq istəyirlər kimlərəsə. Yox, pisə doğru amma çox, çox dəyişib giyim. Küçə giyimləri o bizim... Küçə yox, pisə doğru, pisə doğru çox dəyişib. Bizim gənclər, məsələn, bəlkə də biz qəbul eləmirik, biz yaşlı nəsillər. Amma belədir ki, bilirsiniz, hər geyimin özünün də hərəkət xüsusiyyətləri var. Düz. O geyən adam qeyri-ixtiyarı özünü nizamlayır o auraya. Ona görə də gedib belə yüngül hərəkətlər eləmək sözsüz ki, o geyimdən də çox şey asılıdır. Və yaxud da ki, o geyimdə ayrı cür hərəkət eləyən iş o cəmiyyət də qəbul eləmir. Amma çox təəssüf ki, indiki gənclərimiz, mən elə yeri gəlmişim, biraz iradlarımı bildirirəm. İradlarımı bildirirəm ki, indiki gənclərimiz geyiminə, kecminə, böyüyə, kiçiyə, atasına, anasına, axsaqqala, müdrik sözlərə, məsləhətlərə qulaq asdılar, yaxşı olar. Deyir, atanın qarşısında baş əyməyənlər. Şərəfsizi özünə qibləgah seçər. Ananın gözündən yaş axıdan övlad qul olub qullara qulluq edər. Ondan da böyük ittiham yoxdur. Tamaşaçılar da yazılar mənə ki, hər kəs geyimin bilsə çox yaxşı olar. Bəli, bəli. Çox hər kəs geyimin bilsə çox yaxşı olar. İnsan var ki, deyir ki, meçin geyimini bilmir. Bilmir, həm də məsləhət almır. Düzdür, Samir bəy. Bəzən bir də görürsünüz, bu internet şəkilləri gətirirlər ki, bu müğənninin geyimindən istəyirik. Ay Allah. Biz başa sala bilmirik ki, müğənni səhnədədir, müğənni gündəmdə qalsın deyə elə geyimlər geyə bilib efirə çıxa bilər. Qarşılaşırsınız da deməlisiniz. Çox qarşılaşdıq. Gün ərzində qarşılaşdığımız ən böyük mövzu budur. Bax, bundan ibarətdir ki, gənclərimiz özlərin hansısa səhnə ulduzlarını oxşadırlar, bənzədirlər. Yəni, öz deşənə onun bədəninə də yaraşmır, cisminə də yaraşmayan. Heç o da o cür gözəl görüşə bilməz müğənni kimi də. Amma istəyir ki, elə onun düşüb beyninə ki. Müğənninin səhnənin səhnə geyimi var da sən səhnə geyimini filan müğənninin geyimi kimi olsun. Eşitmişdim, siz təsdiq elədiniz ki, filan. İnanın ki, gün ərzində hər gün bəlkə bir üç nəfərdən eşitdiyimiz, baxın, telefonuma baxın, hamısı müğənnilərin şəkilləridir. Götürürlər internetdən, atırlar ki, imiyonu bu geyimi hazırlaya bilərsinizsə, yaxınlaşaq ora. Niyə bir sual vermirsən ki, Aybacım, sən müğənnisən, yoxsa onu şey, mən sual verə bilmərəm axı, yəni mən... Müştəridir. Ona görə də o istedadsız, heç kimə qəbul eləmədiyi müğənniləri sayı çox alıb. Çoxu boşanır, gedir, oxuyur. Bu deməmişsiniz deyirlər. Hansısa bir müğənniyi firdə oxuyanı götürürlər telefonu, şəkilini çəkirlər. Mən də görmüşəm bir dəfə. Aparırlar sizi. Mənim yanında oturaq, belə şəkilini çəkir, deyirəm, neyirsən, o paltanın şəkilini çəkirəm, deyir, bundan tiktirəcəm özümə. Düzdür. Aa, o səhniyə giyinir, o efirə giyinir, sən onu ara giyinirsən. Biz belə danışırıq, deyərlər ki, bunlar bir yerdə qalmışdı. Xeyr, mən də yaşım 62-dir, amma mən müasir 62-lərdənəm. Məsəl üçün, ən çox mənə xoş gəlməyən nədir? Bu şalvarlarda o cırıqları görsün də. Birdən görsün, balaca-balaca olanda, indi xanım təsdiq eləyir, pirib yox da olsun. Amma birdən görürsən ki... Şalvarın diz hissəsi yoxdur. Ay, yoxdur. Belə şey olar. Sən qızların. Bu nə eybəcərlikdir belə, bu nə dəbdir. Səni dəb çıxardan Allah evini başına uçsun. Mənə elə gəlir ki, gənclərimiz müasirliyi elmdə görsələr daha gözəl olar. Sən müasirliyi geyimdə deyil. Mən bir neçə ölkədə olmuşam. Nikalan söyən var, hep saat mənim bu sözümə görə. Yox. Rəhman, bizim bu indi cəmiyyətimizdə mənfiliklər var. Geyimlə, kecimlə, adətənlə, xəsiyyətlərlə. Bunların çoxunu gedib xaricdən və yaxud da ki, müəyyən verilişlərdən baxıb onu götürürlər. Yaxşı olar, get xaricin texnologiyasını öyrən, elmin öyrən, ədəbin öyrən, mərfətin öyrən. Türkiyə baxırsan, qardaş Türkiyə, müğənnilərə o qədər gözəl geyinirlər. O qədər səliqəli sahmanlı geyinirlər. Bizimkilər də baxırsan ki, güya dəbdən geyiniblər. Özdə mən sizə bir şey deyim ki, indiki müğənnilər elə geyindikləri kimi də kaş danışmayalar. Gedir danışırlar, ekranda danışırlar, sahir-bahir danışırlar, qeybət danışırlar, özlərinin alayıq hərəkətlər danışırlar. Bizim bir neçə alim dostlarımız var, biraz da siyasi
mənada hərəkət edənlər var. O məsələləri milli mənəvi dəyərlərimiz xalqımızın əxlaqıdır. Əxlaqıdır. Geyimdən tutmuş, bütün xarakterindən, hərəkətindən belə. O bizim üçün duz çörək qədər əzizdir. Amma onu tapdalayırlar, biz fikirləşirik ki, indi o konsepsiya yazaq. İdeolojinin bir sahəsi kimi konsepsiya yazaq, bizim milli mənəvi dəyərlərimizin itməsinə yol verməyək. Çünki artıq görürsünüz ki, bunlar atılır, düşür, yoxdur, yaşlıları da eşidən yoxdur. Amma kim qazanıbdı o yaşlılar? Bunu sənə evdə görmürlər. Böyük məsləhətinə baxmayanlar nə qazanıblar axı? Yaşlılar da elə. Güzgü deyilən bir şey var da, insan, Elmir xanım. Bəli. Geyinib keçinəndən sonra güzgünün qabağında dayanıb bir balaca özünə baxmalıdır. Mən bu geyimlə küçəyə çıxa bilərəm, yoxsa yox? Mən bu geyimlə toya gedə bilərəm, yoxsa yox? Mən bu geyimlə, Allah irağ eləsin, yasa gedə bilərəm, yoxsa yox? Və çörək yeməyə gəlir, məsələn, bir işgüzar, məsəl üçün... İş görüşməsi. Baxırsan ki, ay, bu... Valla bu geyimin kecimi bilmir, bu qədər abartılı nəyə lazımdır? Heç də lazım deyil. Hər şeyin üstündə sadəlik dayanır, çok sadəlik gözəlikdir. Bu sahəmiz çox düzdür. Bax, misal üçün, mən elə çox həmişə danışanda adət eləmişəm ki, özümdən misal gətirəni. Mənim də bir qız övladım var, Allah gəncdir olsun. Də. Bir dəfə yoldaşımın qəbul eləyəndir. Yoldaşı, bax, belə şeylərə çox müasir. Yoldaşı? Yoldaşı. Bir şalvar alıq gətirir, bu dediyim kimi. Da belə, yox, dizin. Bu belə balaca, onu ona tikdirdi. Geridə qalmış uşaq da öyle ingilis dili müəlliməsidir. Belə müasir hara qədər deysən. Amma onu tikdirdi, kim onu, mən deyir, giyənmərəm. Mən də hələ mən atat. Deyir ama bula ki, yoxdur, burada nə var ki? Kız özü özü dedi ki, tiktir getir onu. Ya, görsən. Artık o canından gələn, genindən gələn. Bəs yaxşı, ya. Sənin bütün əzaların çöldə, cavan baxırsan ki, 17, 18, 16 yaşın var. Evdən səni buraxan necə buraxır o cür? Evdəki necə qəbul eləyir sənin atan, anan, anan yaxşıda tu, ana, qardaşın necə qəbul eləyir bu? Baxırıq da indi, valla, sosial medyada da görürük də, o sosial medyanın da xaraba qalsın, amma elə gözümüzün qabağında hələ yay gəlməmiş, elə geyimlərə rast gəlirsən ki, deyirsən, ilahi pərvər deyir, bu evdən çıxanda ona bir nəzarət olur. Nəzarət olur. Olur, Emma xanım, məsəl geyim alıb gətirib, gətirib evə geyinib, yaxud yoldaşı və yaxud qardaşı Rəhman mənim demişkən, gətirib ki, bu qız gətirib və xanım gətirib halları ki, tezim onu düzəl, yoldaşım evdə qırğın qiyamət çox sağlam. Olur, çox olur, çox? Bəzən də olur, mağazadan alıb birbaşa gətirirlər ki, burada kəsiklər azdır, bir-iki dənə də kəsiyyatın, bu da olur. Bu da olur, yəni bu da olur. Və yaxud uzundur, buna biraz qısalt. Olur. Əşi, o heç də o heç, olur. O gündəlik, o təbii bir şeylərdir. Özdə, uzaqlıqdan qısaldırlar. İnanın ki, qısaldırlar. Özdə, o dediyim şey çox eybəcər görükür. O, deyirəm, dizin tam özdə dörtlüyün şəklində göstərir, diz yoxdur. Diz hissəni, tamam. Eybəcər görükür. Dizdə, həmişə bu dirsəkdir, dizdir, qara görsənə yiyir daxı belə. Bilişiyorlar. Onu gizlətməkdən oranı daha da açıb. Bir dəfə birinə sual verdim. Deyirəm ki, bunu sonradan cırırlar, yoxsa fabrik belə istehsal eləyir? Fabrik də istehsal eləyir. Bəzən indi fabrikin ala bilməyən insanlar var ki, gətirir. Özləri də kəstirirlər. Özləri də kəstirirlər. Kəstirirlər, bəli, gətirib başdırırlar. Emre xanım, gün ərzində nə qədər müştəri gəlir ateliyinizə? Ateliyiniz var da. Yoxsa ki, bilmək istəyirəm ki, hazır paltarlara artıq elə bilir ki, üstünlük vermirlər. Bir də Rəhman mənim, bir siz neynirlər? Mən məsələn evdəkilərdən görmüş, amma deyil getdik filan mağazada filan paltar var, onun şəklini çəkməyə. Deyirəm, neyimizdə ki, onun şəklini çəkməyə. Getirəcəm. Aldım, deyir, məsəl üçün, orada qoyublar onu 300 manata, həmin paltara. Onun yaratlı şəklini çəkirlər, gətirirlər dərziyə, dərzi də daha ucuz başa gəlir. Məsələn, 300 manata gördüyü bir dənə qeym sizdə neçə başa gəlir? Yarı qiymət, 150 manata. 150 manata. Amma çox yerdə də qoymurlar çəkməyə. Ona görə qoymurlar. İnanın, çəkirlər. Necə olsa onu... Əşi, çəkirlər. Razdivalkada da olsa ki, çəkib... Yalnız Allah'da ki, ben giyinim, giyinim görüm, əynimə necə qalır. Olmaz onu, ona nəzarət eləmək. Yox, hep bir sən eynirlər, paltarı götürür. Deyir, bir tane giyinim görüm, əynimə necə qalır. Girir içəri, dəyişməyə. Orada detalları ilə çəkir. Ondan ama, sonra gətirir dərsi yani. Seymur müəllim, bu sarı müəllim, belə. Seymur, təzə adım mübarək. Hə, mübarək olsun. Çox maraqlı, mənim uşaqlıqda da Seymur deyiblər. Çox Samir deyir, çox Seymur. Bunu da hərdən nəzarətli. Ən çox istədiyim, yüksək intellektual səviyyəli aparıcılardan biri də Samir müəllimdir. Çünki onun böyük musiqi duyumu da var. Filoloji biliyi də yüksəkdir. Təşəkkür edirəm. Çünki mən bu aparıcılara mənim biraz... iradlarım çox olur. Yaxınlarda da bir məktub yazmışdım Teleradio Şurasına. Aparıcılar
dəvət elədikləri adamların nə üçün dəvət elədikləri, onların yaradıcılıq sahələrini yaxşı bilmir, amma onlara heç sual da verə bilmir. Məsələn, eləsi var ki, elə bədahətən, elə bir qəribə sual verir ki, məhəttəl qalırsan ki... Bu sualım mənə deyək. Bu sualım mənə deyək. O kitabımızda heç xanəndələrimizin adlarına toxunmuşuz, gəlmiş, getmiş və bugün də Allah Mehriban xanıma can sağlığı versin. Çünki bugün muğamımız... Mən deyərdim ki, sizə bizim muğamlarımızın yenidən dünya səviyyəsində qalxınmasında, yenidən böyük qayğı ilə əhatə olunmasında Mehriban xanımın böyük rolu var. Böyük zəhməti var. Hətta dünya çatında da, dünya xalqları arasında da böyük təbliğat olan, muğamın təbliğatı, dünyavi tədbirlərin keçirilməsinə, indi beynəlxalq muğam festivalı keçirilir Azərbaycanda. Muğam festivalı keçirilir. Eyni zamanda bizim Xarı Bülbül festivalı keçirilir. Azərbaycanda muğam iştirakçılarının yeni istedadları müəyyənləşdirmək üçün festivallar keçirilir. Artıq 8-9-cu festival keçirir. Yəni, bunlar hamısı Mehriban xanımın adı ilə bağlıdır. Adam düzün deyərək, gəri haqqədələti deyəsən. Heç bir məddahlığa mənim şəxsən ehtiyacım yoxdur. Amma demək istəyirəm ki, o Mehriban Əliyevanın adı ilə bağlıdır ki, Azərbaycanda muğamı yaşatmaq, yenidən dünya səviyyəsində qaldırmaq üçün dünya xalqları arasında bəli, Mehriban xanım Əliyevanın böyük rolu var. Kimlər bugün müasir xanəndələrimizdən var? Mən sizə bir kitabdan bir epizodu deyim ki, sərlöhəsi bunu kitabın ilahi sədasıdır. Əsrlərin ilahi sədasıdır. Bunu nədən qaynaqlandı məndə? Amerika kosmonavtı Armstrong kosmosa gedəndə, deyirlər aya gedəndə, ayda deməli ilk eşitdiyi əzan səsi olub. Muğam üstə əzan səsi olub. Bu da nədən irəl gəlir? Dünya xalqlarının məşhur musiqilərini yazıblar, NASA yazıb və səmaya buraxıb. Bilirsiniz də, səmada bir dəqiqə bizim danışıqlarımız da, görkəmli şəxsilərin də danışıqları havada itmir. Havada qalır və bu səmada bunların səsini hansı səsə rast gəlib? İlk rast gəldiyi, məsələn, muğam üstə əzan səsinə və qulaq asıb yerə gələndə də onda çox qəribə duyğular olub müsəlman dünyasına, İslam aləminə, o müqəddəs. İndi mən sizə hətta tanımadığımız, vaxtı ilə tanımadığımız, ona görə mən kitabda yazmışam muğamı yaradanlar, Hindistandan belə, İraqdan belə, Afrikadan belə yaradanlar və onu yaşadanlar, uzun illər, əsrlər boyu onu muğam oxuyub yaşadanlar olub. Nə mikrofon olub, nə onu bir adı familiyası olub, nə alimliyi olub, nə xalq artisti olub, nə əməkdar artisti olub. Amma muğam oxuyub yaşayıb, yaşadıblar muğamı. Sonra ki, mənim məsələm, bölmə, kitabdakı bölmə müasir baxışdı muğama. Çox istedadlı uşaqlar var. İndi Azərbaycan xalqı onsuz da istedadlı xalqdır. Və muğam məktəbləri var Azərbaycanda. Bir neçə muğam məktəblərini rəsmiləşmiş məktəblər var. Amma Samir müəllimin təklifinə və dediyinə diqqət yetirmək üçün mən çox diqqət elədim ki, Samir müəllim çox gözəl vurguladı. Məsələn, muğamda yeni adlar. Məsələn, Cabbar Qarğıyağdıoğlu Hamıya tanışdı, Xanşinsk Hamıya tanışdı, Həmid Malibəyli, Keçəçoğlu Məhəmməd, muğam İslam Abdullayev, məşhur muğam ustası olubdur. İslam Abdullayev? Seyyə İslam deyirlər. Əli Əsgər Sadıqcan Tarçalan olubdur, Şükür Aslanov olubdur. Astanga, məsələn, mənim qarşıma birinci dəfə çıxırdı ki, Astanga famili çox məşhur, Qarabağda məşhur muğam ustası olubdur. Astanga? Astanga, Bala Məmməd, Məcid Behbudov, Üzeyir Hacıbəyli, Rəşid Behbudov, bu Bülbülcan olub, Muxtar Bədəlbəyli olub, Sürəyyə Qacar, Maestro Niyazı, məsələn, Qırbənd Həsən. Qırbənd Həsən, çox maraqlı bir şəxsiyyət olubdur. Qırbənd? Qırbənd Həsən. Məşədi Cəmil olubdur, eşidiblər. Dabbaq Məmməd Qulu. Çox maraqlı insanlar yetişibdir. Məsələn, mən Şuşadan olanın ifaçıları deyirəm. İndi Ağdamdan daha gözəl, yeni
adlar deyəcəm sizə. Vəli Məmmədov bütün muğam ustalarının, ağdam ustalarının hamısının müəllimi olub. Vəli Məmmədov. Çox onun musiqisini mən dinlədim. Rafiq bilirsiniz də mənim bacıoğlu Rəhmanın sənətkar yoldaşıdır. Ona Rəmiş Rafiq Hüseynov deyirlər, Rəmiş deyirdilər. Rəmişin öz yolu var. Rəhmanın öz yolu var. Başqa gitara çalanlar var, onun da yolu. Məsələn, Rəhman bayaq çaldı, məni çox duyğulandırdı. Mən bir alətdə ifa eləyə bilməsəm də, hərdən bir bəzi şeyləri olur, Doremini bilirəm. Yəni, mən də bilirəm, bu, çox az bəli bilirəm. Bu mənada Rəhmanın, bu bizim gözəl, bu seçilmiş ifaçılardır. Bunların çaldıqları, mən deyərdim ki, bu Azərbaycan muğamına bir qızıl hərflərlə yazılmalıdır. Qızıl fonduna daxil olubdur. Yəqin ki, olubdur, mən bilirəm. Sağ olsun bizim Mehriban xanım da onlara qızıl disklər bıraxdırır, onların adlarını əbədiləşdirir. İndi bəzilərinə, bəzi adlar o, nisbidir. Mən alim məsələlərinə də baxıram, elmi adlara da baxıram. Məsələn, bəzi adlara da baxıram, bunlar hamısı nisbidir. Bu bölgədən biri olsun, o bölgədən biri olsun, bu ayrıdır. Amma istedad ayrıdır, istedadları da. Məsələn, yaxınlarda yox, bir neçə ildir mən vurğun olmuşam Ləhçəli adında Ağcabədə. Çox dəhşətli dərəcədə oxuyan, ona xan verib ona. Rasim Ləhçəli. Hə, Rasim Ləhçəli. Məsələn, bunun indi oğlu da oxuyur ki, o qədər, məsələn, icazə versəniz, buradan bir neçəsini oxuyaram. Tamam, biraz tezləyin, vaxtımız çox azdır. Mən də az oxuyacağım. Tamam, buyurun. Füzulidən, məsələn, Ağabala Abdullayevin Zabulu. Yoxdur ondan. Ağabala Abdullayevin Zabul, Ağabala deyirlər ona, Zabul Seygahı. Habil Əliyevin Seygahı ilə bərdaşdı. Bu, bir də Qədir Rüstambovun Sona Bülbülləri. Bu, xüsusi olaraq düşübdür. Xüsusi olaraq bu düşmüş bir qızıl fonda yazılandır. Amma bu muğam aləmində elm kimi qəbul olunmasa da onların özünə məxsus, məsələn, boğazlarıdır, onların məxsus ifalarıdır. Məsələn, Rəhman müəllim bilir, bizə gəlib gedəndə bəzən bibləri də deyir ki, Rəhman filan yerdə filan şeyləri çalsan daha yaxşı olar. Məsələn, bir neçəsində mən icazə verin Füzulilərdən bəzilərin deyim. İslam Rızayev, bunlar məlum olan müğənilərdir. Son vaxtı Qoçaq Əskərov, Nizam Abdullayev, Eldar Novruzov, Eldəniz Məmmədov, Mayıs Məmmədov var idi, rəhmətlik. O çox yaxşı oxuyanın biriydi. Bağman Kərimbəli var, şair bəstəkar Bəhram Nəsibov var idi. İndi onun mahnıları, xal mahnıları kimi oxuyurlar? Bəzdə mübahisə doğru bəzi. Biz onun oğlu ilə bərabər işləmişik və onun haqqında yübləyə də keçirmişik. Bəhram Nəsibov çox güclü, gözəl istedadıdır. Həm gözəl tar çalırdı, gitara çalırdı, həm də bəstəkar idi. Və salam, bittisə biz artıq şifahi məlumatımızın vaxtıdır, hörmətli tamaşaçılarımız. Şifahi məlumat blokumuzda ayrılırıq. Şifahi məlumat blokumuzun həmən ardınca Rəhman Məmmədlinin gözəl bir ifası olacaq və biz birbaşa reklamlarımızı ayrılacaq. Siz bizdən ayrılmayın, hələ ki biz sizinləyik. Proqramımızın baş sponsoru Milan VIP Hospitalıdır. Bakı şəhərində Nərmanov rayonu Əhməd Rəcəbli 1 drop 21-də yerləşən Milan VIP Hospitalında bütün xəstəliklərlə bağlı müayinə və müalicələrinizi apara bilərsiniz. Proqramımızın növbəti sponsoru Globus Xaricdə Təhsil Mərkəzidir. Azərbaycanda ali məktəbə sənət verib, imtihan verib, uğursuz nəticə əldə eləmişsinizsə üzülməyin. Globus Təhsil Mərkəzi ilə təbii ki, xaricdə təhsil mərkəzi ilə əlaqə saxlayın. Əlaqə saxlayın Türkiyənin istənilən dövlət və özəl universitetlərində, Gürcüstanın, Rusiyanın, o cümlədən Avropa ölkələrinin ən öncül təhsil ocaqlarında ali təhsil almaq istəyirsinizsə, mütləq bizimlə əlaqə saxlayın. Narduzları xarici ölkə dağlarından ölkəmizə gətirilir, daş dəyirmanlarda, asta temperaturda üyüdülür. Bu daş duzlar təbii ki, yodlaşdırılıb insan orqanizminə çox faydalı elementlərlə zənginləşdirilibdir. Narduzlarını bütün supermarketlərdən ala bilərsiniz. Tərkibi 99% barama ipəyinin lifindən və kirleydən ibarət olan silkplaster maye aboylarını biz sizə təqdim edirik. Ölkənin demək olar ki, əksər rayonlarında
topdan satış nöqtələrimiz var. Proqramımızın növbəti sponsoru Doktor Seyfəddin Klinikasıdır. Bilirsiniz ki, Doktor Seyfəddin Klinikasında bütün müalicələr dırnaqdan saça qədər təbii üsullarla aparılır. Doktor Seyfəddin Klinikasında peşəkar həkimlərlə yanaşı, xüsusi fizioterapiya şöbəsində də sizin sağlığınızın keşiyində dayanırlar. Təşəkkürlərim Agro Mala olacaq. İlk növbədə insanın ağlına gələn çəki ilə satılan pal-paltarlardır. Bundan əlavə Özbəkistanın tam təbii şəraitdə qurudulmuş quru meyvələri. Özbək mağazasında sizin yolunuzu gözləyir. Sədərək bazarında yerləşən Merinos xalça dünyasında 10 ədəd xalça 100 manata, 4 ədəd xalça 150 manata, 2 ədəd xalça 70 manata. Bu kampaniyadan yararlanmaq istəyirsinizsə, gəlin Merinos xalça və pərdə dünyasına. Patron günəbaxan tumları da bizimlə bərabərdir. Ölkəmizin tərtər bölgəsində yetişdirilən patron tumları bütün supermarketlərdə var. Günbəgün çeşidlərini artıran patron məhsullarından almaq, dadmaq istəyirsinizsə, sadəcə marketlərə gedəndə patron məhsullarını yaddan çıxartmayın. Təşəkkürlərim olacaq Çin Təbabəti Klinikasına. Bilirsiniz ki, Çin ənəsinə sadiq qalaraq bu müalicələrimiz həyata keçirilir və təbii üsullarla müalicə etdirmək istəyirsinizsə, həm Bakı şəhərində, həm də Gəncə şəhərində yerləşən Çin Təbabəti Klinikasına buyurub gələ bilərsiniz. Thank you.
Davam edirik əziz tamaşaçılarımız. Davam edirik. Deməli, Sankt-Peterburqdan Emin bəy salamlar, salamlayır hər birinizi. Peterdən bizə yazır. O cümlədən mən Güney Azərbaycanımızdan Culfadan bizi İsmail bəy öz ailə üzvləri ilə izləyir. Hamid bəy, Hadi bəy, İsmail bəy buradan öz salamlarımı da çatdırıram. Hə, Oktay müəllim, nə deyirdin? Vaxtımız çox az qaldı. Artıq sağollaşırıq. Sonda nə deyirdin? Mən Azərbaycanda muğamla bağlı keçirilən festivalları çox yüksək qiymətləndiririk. Eyni zamanda xüsusi muğam günü var. Azərbaycanda keçirilən festivallarda müasir gənclərin qaliblərdən bir neçəsinin adını çəkmək istəyirəm. Təyyar Bayramov, Babək Niktəliyev, İlkin Əhmədov, Bəyim xanım Mirzəyeva, Pərviz İbrahimli, Güllü Muradova, Abgül Mirzəliyev, Ehtiram Hüseynov, Eldəniz Məmmədov, Mürələm Mürələmov, Nigar Şabanova, Alma xanım Əhmədli, Elməddin İbrahimov, Rəvanə Əmraslanlı, Bəyim xan Vəliyeva, Elgiz Əliyev, Rəvanə Ərəbova, Nasir Səbinə Ərəbli. Bunlar hamısı çox istedadlı gənclər kimi. İlnur Zeynalov, çox tarifatlarımız. Bu festivallarda qalib gəliblər. Amma çox maraqlısı oldu ki, Məhmədova. Şuşada keçirilən Xarıbülbü festivalında bilirsiniz də, ana qadın o qəşəng məktəbli oğlanı Şiraz üstə Təyyar Bayramov. Oğludur, ana, çox güclü səsi var. Oxu, mənim çox təşəkkür edirəm sizə. Mənim istəyirəm, muğam haqqında mənim bir ifadəm var. Tez zəhmət olmasa, deməliyəm onu. Muğam nədir? Muğam insan ruhunu ənginliklərə ucaldan möhtəşəm bir ilahi duhadır. Muğam yadları doğmalaşdıran sirli bir xudadır. Muğam eşq əhlinin dərdinin sədası və dəvasıdır. Muğam xəstələrin nicat şəfa iksiridir. Daim haqq ədalətə çağırır insanları. Muğam şərəfli dünənimiz, coşqun bugünümüz, nurlu sabahımızdır. Gəncləşən muğam yeni parlaq üfüqlərin mübarək. Çünki muğama yeni baxışlar, yeni nəfəslər gəlir, hamısını alqışlayırıq. Belə, Rəhman müəllim, sizə təşəkkür edirəm. İlmirə xanım, sizə təşəkkür edirəm. Oktay müəllim, sizə təşəkkür edirəm. Belə, hörmətli tamaşaçılarımız, artıq bizdən ayrılan vaxt burada sona çatdı. Sabah eyni saatda, eyni vaxtda yenə də evimizdən Salam Azərbaycan deyəcəyik. Məhz Dünya Televiziyasının efir vasitəsilə. Siz sağ, biz salamat. Özünüzə yaxşı olun.